bir ay müddətində nəfsinə hakim olanlar, qidadan müəyyən qədər imtina eləyənlər indi birdən-birə yenə bolluğa düşəcəklər. Nələrə diqqət etmək lazımdır? Bayramdan sonra qidalanma məsələsini, qida mütəxəssisi. Bayramdan sonra qidalanma mövzusu. Məhsət Hüseynova ilə müzakirə etmək istəyirik. Məhsət xanım, salam, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Mən də ümumiyyətlə həm sizin, həm də bizi izləyən hər kəsin Ramazan bayramını təbrik edirəm. Çox sağ olun, sizinlə bahəm təşəkkür edirik. Ümumiyyətlə, Ramazandan sonra normal qidalanmaya necə qayıtmaq lazımdır? Hansı tövsiyələriniz var? Ümumiyyətlə, Ramazan ayı boyunca bir ay həm qida rejimi, həm qida miqdarı, eyni zamanda da qidanı qəbul etmə saati fərqli olduğuna görə, bəli, Ramazandan sonra da bütün bunlara yavaş-yavaş əməl edərək, bir axşam yeməyini yarım saat önə çəkərək və mümkün qədər qida miqdarını keçməmək şərti ilə qəbul etmək lazımdır. Çünki bir ay oruç tutan orqanizmdə artıq mədə həcmi keçilir. Birdən-birə onun daha çox qida ilə doldurulması artıq mədə problemlərinə, həzm problemlərinə gətirib çıxardar və xüsusilə də ən böyük yanlışlardan biri Ramazanda gecə yemək vərdişlərinin formalaşmasıdır ki, insanlar bəzən Ramazandan sonra da gün ərzində həm qidalanır, sonra da gecə həmin o oruc zamanı, iftar və imsak zamanında qəbul etdiyi vaxtda yenə yemək qəbul edir ki, bu tamamilə yol verilməzdir. Bəli. Xüsusilə də gün ərzində qidanı qəbul edəcəkləri miqdarı daha çox səhər və axşam 4-5 radələrində yekunlaşdırmalıdırlar. Əgər axşam saatlarında hər hansı bir qida istəyirlərsə, aclıq hiss edirlərsə, bu çox yüngül, tez, asan həzm olan, tərəvəzlərdən olan bir salat və yaxud da ev üsulu hazırlanmış qatıq, içində hər hansı bir toxumlar ola bilər və yaxud da dediyimiz kimi tez həzm olan qidalar olmalıdır. Ancaq 3 gün ərzində axşam yeməyini artıq normala gətirib çıxartmaq lazımdır vaxtını və gecə yeməkləri tamamilə yığışdırmaq lazımdır. Və eyni zamanda da iftar zamanı bəzən həddindən artıq çox unlu məmulatlardır və yaxud da xəmir xörəklərinə yer verirdilər ki, bunu iftardan sonra, ümumiyyətlə Ramazandan sonra tamamilə aradan qaldırmaq lazımdır və unlu məmulatlara, çörəyə daha çox günün birinci yarısında səhər yeməyində yer verilməlidir. Digər yeməklərdə isə mümkün qədər şirniyyatlardan, un məmulatlarından uzaq durmaq lazımdır ki, birdən-birə artıq çəki alınmasın və eyni zamanda həzm sistemində problemlər yaranmasın. Əsr oruc indi başlayır, belə görünür ki, Məhsəti xanım. Bəli, bəzən insanlar orucluq bitdikdən sonra artıq yemək miqdarını tənzimləyə bilmirlər. Bu da onlarda sadəcə çəki alma deyil, daxili orqanların funksiyasında pozulması ilə nəticələnir. Ona görə mütləq şəkildə buna əməl etmək lazımdır və su miqdarını çox önəmlidir. Bunu da qeyd etmək istəyirəm. Bəzən olur ki, bir ay orucdan orqanizmə yetərli miqdarda su qəbul etmədiyinə görə orqanizmdə susuzlaşma baş verir və daxili orqanların funksiyası pozulur. Ona görə mütləq gün ərzində 7-8 stəkan suyu qəbul etməyi mütləq və vacib olaraq tövsiyə edirəm ki, bu da onların orqanizmdə yığılan toksinlərin atılmasına və sağlamlığın bərpa olunmasına çox kömək edir. Elə o çəki məsələsindən yola çıxaraq fürsət bu fürsət deyib bir sual da öyrənmək istəyirəm. Çünki qarşıdan isti havalar gəlir, yay yaxınlaşır və çəki atmaq məqsədi ilə dieta saxlayan, yeməkdən imtina edənlər də çoxalır. Hansı qidalardan imtina ilə daha tez arıqlamaq olar? Tamamilə haqlısınız. Bir çox insanlar xarici görünüşünə sağlamlıq üçün deyil də, elə yay mövsümü gəldikdə artıq daha az şəkili görünməsi üçün bir qidadan ibarət və yaxud monoton dietlər deyirlər ki, bunlardan istifadə edir ki, bu bir mənalı şəkildə yol verilməzdir. Çünki monoton dietlər və yaxud da hər hansı qidaları tamamilə rasiondan çıxardaraq fəhriz saxlamaq insan orqanizmdə vitamin və mineral çatışmazlığına gətirib çıxarda bilər. Əgər çəki atacaqlarsa birinci növbədə bunu peşəkarlarla, mütəxəssislərlə məsləhətləşərək bir qida rasionu hazırlamalıdırlar, ona uyğun davranmalıdır. Ancaq hər hansı bir yenə də peşəkara, mütəxəssisə müraciət etmirsə, bu zaman mütləq qida rejiminə əməl etməlidir. Hər gün səhər, gün orta, axşam yeməyidirsə 20-25 yaşa qədər orqanizm gündə 3 dəfə, 25-dən yuxarı, 30-dan yuxarı gündə 2 dəfə əsas yemək qəbul etməlidir. Və əsas yemək dediyimiz səhər, axşam yeməyi, ara öyündə də az bir miqdarda dediyimiz kimi mövsümü meyvələrdən istifadə edə bilərlər. Amma meyvəni yeməyi qəbul edərkən mütləq mövsümü yerli tərəvəzlərdən istifadə etməlidir ki,
Buna ən önəmli məsələlərdən göyərtiləri göstərə bilərik və digər mövsümü tərəvəzləri. Çünki tərəvəzlər həm vitamin və minerallarla zəngindir, həm asan həzm olur, həm də lifli qida olduğu üçün bağırsaqların hərəkətliyini təmin edir. Bu da onlarda artıq çəkinin qarşısını alır və eyni zamanda bir çox insanlar səhər qidalarında yeməyi ya qəbul etmir, ac qarına hər hansı bir kofe və yaxud arıqlama içkiləri qəbul edirlər ki, bu tamamilə yol verilməzdir. Çəkini ən gözəl verməyin ən gözəl üsulu səhər tezdən oyandıqdan sonra 2 fincan və yaxud da 2 stəkan çay, su içməkdir ki, bunu mütləq eləsinlər. Bir sualım da olacaq, çox özür istəyirəm. Oruc tutanda bəzən belə düşünürlər ki, oruc tuturam və çəki atacağım da. Bu insanları rejimə salır, yoxsa həqiqətən çəki atmaq olarmı bu oruc tutmaq üsulu ilə? Bəzən orucluq bitir, hətta yenə də oruca davam edirlər ki, biraz arıqlasınlar. Ümumiyyətlə belə deyərdim ki, oruc tutmaq, biz mütləq şəkildə bunu dini baxımdan, inancımız baxımdan... Əslində günahdır deyirlər, arıqlamaq məqsədi ilə tutmaq. Bəli, amma çəki vermək niyyəti ilə oruç tutan düzdür, günahdır sayılır. Amma ki, heç də oruçluqda çəki vermək niyyətinə tutulursa, bu yanlışdır tamamilə. Çünki qida rejiminə düzgün əməl etdikdə, olduğu çəkidə qalır insanlar. Amma arıqlamaq üçün istəyirlərsə və oruçluqdan sonra da oruç tuturlarsa, bu qidalanmanın əgər düzgün rejimdə saxlayırlarsa, ola bilər. Amma yenə də saatlara diqqət etmək lazımdır. Çünki axşam yeməyi yuxudan 4-5 saat öncə artıq bitirilməlidir. Çünki axşam saatlarında 7-dən sonra qaraciyər artıq öz funksiyasını yerinə yetirməyə başlayır. O saatda qida qəbul edən insanlarda həm həzm problemləri olur, həm də ki, ürək-damar sistemi yüklənməklə yanaşır, qəfil ölümlərə səbəb ola bilər ki, çünki buna mütləq əməl etmək lazımdır. Amma günün birinci yarısında qəbul olunan qida, eyni zamanda da gün orta qəbul olunan qida, enerjiyə çevrilir və enerjiyə çevrildiyi üçün bu sadəcə orqanizmə enerji verir, tərkibindəki vitamin, mineral, digər makro-mikro elementlərdən yararlanır. Və buna görə mütləq saat önəmlidir. Saata diqqət edərək hər gün eyni saatda səhər yeməyini, eyni saatda axşam yeməyini qəbul etsə insanlar, bu daha rejimli və doğru şəkildə çəki verə bilərlər. Çox təşəkkür edirik ətraflı məlumatınıza görə. İnanın ki, yəni belə saatlarla qulaq asaram sizə. Bilmirəm, indi nə qədərinə özüm əməl eləyə bilərəm. Çünki çox yiyən biri olaraq, çox yiyən deyəndə, yəni mən 5-6 saat yatmazdan əvvəl yemək yiyib 5-6 saat sonra yata bilmərəm. Nə saat çıxdırmaq istəyir adam?